Aslan Radyo'da müsahibe. Salam, hörmətli dinləyicilər. Asan Radyonu dinləyirsiniz. Efirdə mənəm Venyara Vahabzadə. Bu veriliş BMT-nin Uşaq Fondunun, UNICEF-in, Azərbaycan nümayəndəliyinin və Asan Könüllüləri Təşkilatının birgə əməkdaşlığı ilə icra olunan Qız Uşaqlarının Cəmiyyətdə Dəyərinin Artırılması layihəsi çərçivəsində həyata keçirilir. Bu dəfə erkən nikahlardan danışırıq. Qonağımız Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Uşaq Məsələləri Şöbəsinin müdir müavini Günel Nağdəliyevadır. Günel xanım, xoş gördük. Çox sağ olun, xoş gördük. Əvvəlcə bunu aydınlaşdıraq ki, erkən nikah dedikdə nə nəzərdə tutulur? Ümumiyyətlə, Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 10-cu maddəsinə əsasən nikah yaşı 18 yaşdan etibarən hesab olunur və qanunla müəyyən edilmiş qaydada yalnız 18 yaşına çatmış şəxslər nikaha daxil ola bilənlər. Və 18 yaşına dək qurulan bütün evliliklər artıq erkən nikah hesab olunur. Əsas etibarilə isə 14 yaşından 16 yaşına dək uşaq evliliyi hesab edilir. 17 yaş evlilikləri isə erkən nikahları hesab edilir. Yalnız qanunla müəyyən edilmiş qaydada müvafiq icra hakimiyyəti orqanlarının razılığı əsasında olanda bu zaman istisna hal kimi bir yaş, bilirik ki, qızların və oğlanların nikaha daxil olma yaşı qeyd etdiyim kimi 18 yaş hesab olunur. Bu yaş bir ildən çox olmamaq şərti ilə azaldıla bilər. Erkən nikahların mənfi fəsadlarından danışaq. Bəli, ümumiyyətlə erkən nikahlar bilirsiniz ki, yalnız bugün respublikamızda yox, bir çox ölkələrdə aktual olan məsələlərdəndir və hesablamalar göstərir ki, hər gün 25 min, il ərzində isə 10 milyondan çox erkən nikah faktı qeydə alınır. Və respublikamızda aparılan araşdırmalar nəticəsində məlum olubdur ki, 18 yaşa dək evliliklər əsas etibarilə 38,9% şəhər yerlərinin, 61,1% isə kənd yerlərinin payına düşür. Və erkən nikahın fəsadları, acınacaqlı fəsadları əsas etibarilə ondan ibarətdir ki, bu yaş qrupundan olan evliliklərdə ana və körpə ölümləri, boşanma sayının çoxalması, qızların təhsildən yayılması və təbii olaraq qızlar təhsildən yayındıqda onların cəmiyyətdən də kənarlaşması prosesi baş verir. Onların istər fiziki, istər psixoloji problemlərinin ortaya çıxması kimi acınacaqlı fəsadlara gətirib çıxarır və hesab edilir ki, əgər tutaq ki, erkən nikah sayı təxminən 10% əgər aşağı salınarsa, bu ümumilik də bütövlükdə 70% ana və körpə ölümü hallarının qarşısını almış olar. Günel xanım, qanunvericilikdə bununla bağlı hansı məsuliyyət nəzərdə tutulub? Erkən nikahlarla bağlı, məcburi evliliklərlə bağlı Cinayət Məcəlləsinin 176-cı maddəsində qeyd olunur ki, qadını məcburi nikaha cəlb etmə, 2000 manatdan 3000 manata dək cərimə, yaxud da ki, 2 il müddətinə azadlıqdan məhrum etməklə nəticələnə bilər. Və əgər xüsusilə də həmin evliliyə məcbur edilən şəxs yetkinlik yaşına çatmamış şəxsdirsə, 18 yaşı tamam olmamış şəxsdirsə, bu zaman 3000 manat məbləğindən 4000 manat məbləğinə dək cərimə və yaxud 4 il müddətinə qədər azadlıqdan məhrum etməklə nəticələnir. Komitə tərəfindən hansı tədbirlər həyata keçirilir? Bugün yalnız komitə tərəfindən deyil, bir çox dövlət qurumları tərəfindən bilirsiniz ki, bu aktual bir məsələdir və bir çox qurumlar, xüsusilə də Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi erkən nikahların qarşısının alınması, vaxtında aşkarlanması və onunla bağlı qabaqlayıcı tədbirlərin görülməsi və erkən nikahların mənfi nəticələri ilə bağlı ictimaiyyət arasında maarifləndirmə işinin təşkil olunmasına, istər uşaqlarla, istər də valideynlərlə mütəşəkkil işlərin qurulmasına xüsusi önəm verir və komitə tərəfindən bununla bağlı təlimlər, maarifləndirici posterlər, istər ictimai nəqliyyat vasitələrində olsun, istər bütün təşkil olunan tədbirlərdə demək dəvət olunmuş şəxslərin, iştirakçıların maarifləndirilməsi olsun. Bu yöndə əsaslı işlər görülür və bilirsiniz ki, komitənin 11 uşaq və ailələrə dəstək mərkəzləri fəaliyyət göstərir və həmin mərkəzlərə də eyni zamanda bölgələrdə əgər bununla bağlı erkən nikah faktı ilə bağlı hər hansı bir məlumat daxil olarsa, komitə dərhal buna reaksiya verərək həmin ailəyə səfər edir və erkən nikahın qarşısının alınması üçün bütün mümkün tədbirləri görür və adəti dövlət orqanları qarşısında məsələlər qaldırır.
və həmin ailələr mütləq şəkildə komitə tərəfindən və adəti qurumlar tərəfindən nəzarətə götürülür. Bizim demək ki, qaynar xəttimiz 116-111 uşaq qaynar xətti fəaliyyət göstərir və eyni zamanda gender əsaslı zorakılıqla bağlı olan qaynar xəttimiz də var ki, bu 860 nömrəli qaynar xətti hər iki nömrə ilə, telefon nömrələri ilə əlaqə saxlayıb, hər hansı bir negativ hal rastlaşanda, hər hansı bir hüquq pozuntusu ilə rastlaşanda mütləq şəkildə məlumat verilməlidir və adəti üzrə bu məsələlər öz həllinin tapılması üçün komitə tərəfindən bütün mühüm tədbirlər atılacaqdır, görüləcəkdir. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram ətraflı cavablar üçün. Hörmətli dinləyicilər, bir daha qeyd edim ki, bu veriliş BMT-nin Uşaq Fondunun, UNICEF-in, Azərbaycan nümayəndəliyinin və Asan Könüllüləri Təşkilatının birgə əməkdaşlığı ilə icra olunan Qız Uşaqlarının Cəmiyyətdə Dəyərinin Artırılması layihəsi çərçivəsində həyata keçirilir. Bu dəfə erkən nikahlardan danışdıq. Qonağımız isə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Uşaq Məsələləri Şöbəsinin müdir müavini Günel Nağdaliyeva idi. Hələlik.